Bildiğiniz kimi bizim müqəddəs torpaqlarımızdan yetişən böyük insanlar olub ki, onlar hər məqamda o mühiti yaşadıblar. Belə insanlardan biri də İmdad Kərimovdur. Eldar İsmailin ona yazdığı möhtəşəm bir şeiri qəhrəmanın üstündə sizlərə təqdim edirəm. Çalmalı dağı, həm Ələsgər dağı, həm Alı dağı, görünmür Xızıdan çalmalı dağı, elə isə bəs onda haradı göyçə, harada imdat varsa oradı göyçə. Saz sesi harda imdat varsa orada